Salam Gözəl. Salam. Adın nədir sənin? Aytaç. Neçə yaşın var? 9. Məktəbə gedirsən? Niyə? Nə bilim. İstəməzsən məktəbə getməyi? İstəyərəm. Bəs niyə getmirsən? Anam qoymur. Niyə qoymur ona? Pulumuz yoxdur. Atan yoxdur sənin? Hardadır? Artık gedib bizim. Niyə? Nə bilim. Harda qalırsınız siz? Məktəbatda. Neçə uşaqsınız? 2. O biri bacın? Biri bacım anamın yanındadır. Bəs sən niyə məktəbə getmirsən? Bilmək olar. Anamla soruşmaq. Sən işləməyə kim məcbur edir? Anam. Niyə? Nə bilim. Özü işləmir mi mamanın? Və atan? Atam atıb gedib biz. Bəs sən mamaya demirsən ki, mama, mən bu yaşımda mən oxumaq istəyirəm, mən işləmək istəmirəm. Anam da qoymur axı, pulu yoxdur. Necə yəni? Bəs sənin anan niyə özü işləmir ki, səni məcbur edir? Körfəsi var axı əlində. Sən qohumların yoxdur ki? Yox. Necə yanı yoxdur? Hamı özünə görədir. Mamanın yanına apara bilərsən bizi? Hə. Hamı, siz o uşağın anasınız. Bəli. Bəx biz uşaqdan müsabiqə götürdük. Və uşaq dedi ki, mən məktəbə getmirəm. Və bilmək olar ki, niyə getmirəm? Bilmək olar deyəndə ki, mənim həyat vəziyyətim pisdir. Yəni, özüm kirədə qalıram. Gəlir yerim yoxdur. Əlimdə də körpü uşaq var. Yəni, birinci sinifə gedib, oradan çıxıb gəldik rayondan. Elə burada işlədik, biraz başımız qarışdı, nəyəsə işləməyəcə də. Sonra bu uşaq oldu, ondan sonra vəbşi biraz vəziyyət. Biraz yox, vəbşi çox pis oldu vəziyyətimiz. Məcburuq semçika sataq. Axı, o uşaq körpədir, 9 yaşı var hələ onun. Mən ondan soruşuram ki, məktəbə getmək istəyirsən, o deyir ki, istəyirəm, amma anam icazə vermir. Ana icazə vermir deyəndə ki, ana onun əyni var, başı var, onu səhər aparıb məktəbə qoymaq var, məktəbdən gətirmək var. Yəni, öz başına bıraxmaq olmaz onu. Məsələn, uşaqdır da, bir deyən, anamı istəyirəm, durdu, çıxdı, gəldi məktəbdən. Siz harasa müraciət etmişsiniz iş barəsində? İş barəsində yox, mənim əlimdə körpü uşaq var. Mən işləmək istəsəm, yəni Bakıda iş çoxdur. Yəni, uşaq var əlimdə, körpü uşaq var. Yəni, mən harasa qoya bilərsin, məsəl üçün, kiminsə yanına, qohum yoxdur sizin? Yox, burada yoxdurlar, hamı rayondadır. Hə, bu belə, yəni mənim evim yoxdur, kirədə qalıram. Yəni, belə çıxdı ki, sizə bu uşaq baxır da, bu körpə baxır. Yox, o baxmır. Mən onu tək qoysam, valla o başı bıraxma neyin yər heç nə? İraq olsun, başına bir pis iş gələ. Yaxşı, indi siz... Belədir, yəni kirədir, evimiz yox, müraciət eləmişəm dövlət başçımıza, Mehriban xanıma müraciət eləmişəm, yəni heç bir yerdən kömək yoxdur. Amma deyir, rayonu propiskasan, yəni orada da mənim, yəni mən orada propiskada, yəni atamın da himayəsində dövləm. Yəni mən elə-belə, yəni yalançı Azərbaycanlı kimi sayılır. Yəni qalmaya yerim yoxdur. Yəni evim olarsa, gəlir yerim olarsa, yəni müvəqqəti, məsələn, gələn ilə qədər. Uşaq biraz böyüyəndən sonra, məsələn, mən özüm işləyəcəm. Yəni, uşağımdır, məsələn, uşaqlağımdır, mən uşaqlağımdan bezməmişəm ki. Yaxşı, bu uşağın ümidləri necə olacaq? Ümidləri puç olur. Qızmın. Yox, onun niyə ümidləri puç olur? Yəni, siz onu məktəbdən almışsınız. Məktəbə almamışam məktəbdən. Yəni, bizim elə bir vəziyyətlərimiz olub ki, Allah İraq eləsin. Yəni, biz evin içində 30 qəpili çörək tapmağa, bizim çörəyimiz olmayıb yeməyə.